Günay Ümit. Bir akşam taksiden düşüp hayıza, bilmedi haraya hayana gider. Sənə desəm ki, hələ də Floranı dinləyirəm səndən ötürü darxanda. Hələ də sən yadıma düşürsən filmlərə baxanda. Sənə desəm ki, həyatı sətirlər ardından baxırdım sən gedəndə. Ayaqların gedişinin dilində sərbəst şeir pıçıldayırdı yolların qulağına. Mən susurdum. Sənə desəm ki, hər bahar ətrini səpədliyir şeirlərimə. Sən olanda misralarım dəstə-dəstə gül idi. Yadımdadır. Qalmaq üçün bəhanə axtarışın. Sətirlərin arxasına sıxışmış virgül idi. Sənə desəm ki, gedərkən uçquran addımlarının taqqıltısı şair bağrımı deşib qanadan nidaydı. Unutmamışam, titrək səsinə çarəsizlik qarışmışdı. Şeir rəngli gözlərinə kədər daha çox yaraşmışdı. Sənə desəm ki, İçimi yumruqlamaqdan göyərib taqətimin qolları. Qələmə söykənib yorğunluğum, hər aprel gələndə bu şeiri yenidən doğur susqunluğum. Sənə desəm ki, dilaltı dərmanımla hecə əcəyər yer adına utqunduqca boğuluram. Sənə desəm ki, hər şeyi unudum deyə əlimə keçən bütün şeirlər ac gözlüklə başıma çəkirəm. Tufan olub hisslərimdə qopursan. Bütün şairlər səni canına çəkib, onlarla yenidən ruhuma opursan. Sənə desəm ki sənə, bütün sükutumda qulağımı batırır səsin. Cəsarətim əllərimdə soyuyur, titriyir, bitir. Nə vaxt ki, çıx gəl yazmaq istəyirəm, mürəkkəbim bitir.